الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له فمن يضلله فلا هادي له نشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن سيدنا محمدا عبده وحبيبه ورسوله أما بعد فيا عباد الله اتقوا الله واطيعوه إن الله مع الذين اتقوا والذين هم محسنون قال الله تعالى في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ووصينا الإنسان بوالديه حسنا وإن جاهداك لتشرك بي ما ليس لك به علم فلا تطعهما إلي مرجعكم فأنبئكم بما كنتم تعملون صدق الله العظيم. Mühterem müminler, değerli kardeşler, bugünkü hutbemizin mevzusu övladın ata anasına karşı vazifesi hakkında olacaktır. Ana övladını 9 ay bətnində daşıyır. Hamiləlik zamanı bir çox çətinliklərə məruz qalır. Bəzən həyatını riskə qoyaraq övladını dünyaya gətirir. Aciz olan körpəsini böyütmək üçün yuxusundan, istirahətindən, sağlamlığından belə keçir. Quran-ı Kərimdə Allah Teala buyurur: "Biz insana ata-anasına yaxşılıq etməyi, valideyninə yaxşı baxmağı, onlarla gözəl davranmağı tövsiyə etdik. Anası onu bətnində çox zəif bir halda daşımışdı. Uşağın süddən kəsilməsi isə 2 il ərzində olur. Biz insana buyurduq, mənə və ata-anana şükr et, axır dönüş mənədir." Ailə və övladının ehtiyaclarını ödəmək üçün ata isə gecə gündüz bezmədən, yorulmadan çalışır. Övladının bir yeri ağrıyarsa ondan daha çox narahat olur. Ümumiyyətlə, valideynlər uşaqlarının rahatlığını özününkündən üstün tutarlar. Dəyərli qardaşlar, övladın ata-anasına qarşı vəzifələrindən bəhs edəriksə, bunları sıralaya bilərik. 1. İtaət, hörmət. Övladın ata-anaya qarşı ən önəmli vəzifəsi ata-anaya itaət etmək. Edilməsi haram olmayan istəklərini, tapşırıqlarını, əmrlərini yerinə yetirməkdir. Bu barədə Allah Teala Ənkəbut surəsinin 8-ci ayəsində belə buyurur: "Biz insana ata-anasına yaxşılıq etməyi, onlarla gözəl davranmağı tövsiyə etdik. Ey insan, əgər valideynlərin bilmədiyin bir şeyi mənə şərik qoşmağına cəhd göstərsələr, onlara itaət etmə. Hamınız qiyamət günü mənim huzuruma qayıdacaqsınız. Mən də dünyada nə etdiklərinizi sizə bir-bir xəbər verəcəyəm." Yuxarıda zikr edilən bu ayələrdən başa düşüldüyü kimi, ata-anaya itaət etmək, onların istək və arzularına qarşı çıxmamaq Allahın əmridir. Ancaq valideynlər övladından Allaha qarşı gəlməsini, onu inkar etməsini, fərz qıldığı bir şeyi etməməsini, haram buyurduğu bir şeyi etməsini əmr edərlərsə, onların bu istəklərinə itaət edilməz, yerinə yetirilməz. Çünki Allaha üsyan olan təqdirdə valideynlər belə olsa insanlara itaət edilməz. İkincisi, valideynlərlə mülayim davranmaq. Yenə Allah Teala İsra surəsinin 23-24-cü ayələrində belə buyurur: "Rəbbin yalnız ona ibadət etməyi və valideynlərə yaxşılıq etməyi, onlara yaxşı baxıb gözəl davranmağı buyurmuşdur. Əgər onların biri və ya hər ikisi sənin yanında yaşayıb qocalığın ən düşkün çağına yetərsə, onlara uf belə demə, üzərlərinə qışqırıb acı söz söyləmə, onlarla xoş danış. Onların hər ikisinə acıyaraq mərhəmət qanadının altına salıb, ey Rəbbim, onlar məni körpəliyimdən nəvazişlə tərbiyə edib bəslədikləri kimi sən də onlara rəhm et de," deyə dua etməmizi Allah Teala istəyir. Bunu Allah əmr eləyir. Uf belə deməməyi Allah əmr eləyir. Hz. Peyğəmbərimiz əleyhissalam da
Kime yaxşılıq edim deyə soruşan sahabeyə ard arda soruşduğu zaman 3 dəfə anana cavabını verdikdən sonra 4-cü dəfə soruşulanda da atana yaxşılıq et deyə buyurmuşdur. 3. Maddi ehtiyaclarını ödəmək. Yaşlanıb öz ehtiyaclarını təmin edə bilmədikdə valideynlərin bütün ehtiyaclarını təmin etmək övladlarının borcudur. Baxmaq, xidmət eləmək övladlarının borcudur. Uca Allah bu vəzifəni övladlara yükləmişdir. Bəqərə surəsi 215-ci ayədə buyurulur. Ya Rəsulüm, səndən Allah yolunda nə verəcəkləri haqqında soruşanlara söylə. Malınızdan verəcəyiniz şey ata-anaya, yoxsul qohumlara, yetimlərə, miskinlərə və pulu qurtaran müsafirə, yolçulara məxsusdur. Şübhəsiz ki, Allah etdiyiniz xeyirli işi biləndir. 4. Razılıqlarını qazanmaq. Abdullah bin Amr'ın rəvayətinə görə bir adam Peyğəmbərimiz əleyhissalamın yanına gələrək cihada getmək üçün izin istədi. Peyğəmbər əleyhissalam da ona valideynlərin sağdırmı deyə soruşdu. O adam bəli deyincə Hazret Peyğəmbərimiz əleyhissalam o halda sən öncə onların razılığını almağa çalış deyərək ona ata-anasına qarşı olan birinci vəzifəsini xatırlatdı. 5. Öldüklərində xeyirlə xatırlamaq, dua etmək. Valideynlərimiz öldükdən sonra onlara qarşı olan vəzifələrimiz bitmir. Valideynləri hər zaman xeyirlə yad etmək, bağışlanmaları üçün də dua etməliyik. Bu bizim borcumuzdur. Məsələn, Allah Teala'nın Quran-ı Kerimdə bizə öyrətdiyi kimi belə dua edə bilərik. Ey Rəbbimiz, insanların hesaba çəkiləcəyi qiyamət günündə məni, atamı, anamı və bütün müminləri bağışla. Rabbena gfirli vali valideyyə duasını xatırlayırıq. Hər kəs də oxumağa çalışır və oxumağa davam eləməmiz lazımdır. Sahabələrdən biri ölümlərindən sonra valideynlərim üçün edə biləcəyim bir yaxşılıq varmı deyə Peyğəmbərimiz əleyhissalamdan soruşduqda Allah Rəsulü əleyhissalam belə buyurmuşdur. Bəli, onlara xeyirlə dua etmək və Allahdan bağışlanmalarını diləmək, varsa vəsiyyətlərini yerinə yetirmək, dostları ilə münasibətləri davam etdirmək, qohumları ilə əlaqəni kəsməmək. Ölümlərindən sonra ediləcək duanın valideynlər üçün faydasını yenə Həzrət Peyğəmbərimiz belə bildirir. İnsan ölüncə əməl dəftəri bağlanır. Ancaq bu üç şey xaricində davam edər. 1. Davam edən sədəqə, sədəqə-i cariyə, insanların faydalanacağı, istifadə edəcəyi bir elm və arxasından xeyirlə dua edən bir övlad. Bu tərəfdən həmən adam ölmüş olsa da Allah Teala ona xeyir dua üçün fayda, xeyir dua səbəbilə, salih övladının xeyir duası səbəbilə ona fayda verər. Həyatda və öldükdən sonra valideynlərinə qarşı vəzifələrini yerinə yetirən, onları məmnun edib xeyir dualarını alan kimsə dünya və axirətin ən böyük xoşbəxtlərindən, xoşbəxtliklərindən birini qazanmış olur. Çünki Peyğəmbərimiz əleyhissalam belə insanların bərəkətli, uzun bir ömrə sahib olacaqlarını, valideynlərin onlar üçün edəcəkləri duaların Allah tərəfindən mütləq qəbul ediləcəyini və cənnəti qazanacaqlarını müjdələmişdir. Üzərimizdə bu qədər çox əmək və haqları olan ata və analarımızı sevmək bizim ən önəmli əxlaqi vəzifələrimizdəndir. Bu vəzifəmizi həyatda ikən onlara qarşı hörmət, şəfqət və mərhəmət göstərməklə yerinə yetirə bilərik. Həqiqi valideyn sevgisi, ata-ana sevgisi, atamı, anamı çox sevirəm deməkdən ibarət deyildir. Həqiqi valideyn sevgisi onlara qarşı maddi və mənəvi hər cür vəzifəmizi yerinə yetirərək bu sevgimizi isbat etməkdir. Ələ inna əhsənə